Mehriban Arifqızı Əliyeva Ziyalı ailəsində doğulub. Valideynləri Azərbaycan elmində xüsusi çəkiyə malik insanlardır. O, həm də tarixdə əbədi qalacaq görkəmli bir dövlət başçısının ailəsinə gəlin köçüb, müdrik bir Azərbaycan qadınının gəlini olub. Hər iki ailədə gördüklərini, öyrəndiklərini yaddaşına yazıb. Xalqın sevimlisinə çevrilmək taleyin, qismətin işi deyil. Bu sevgini qazanmaq lazımdır. Xalq isə yalnız sevdiklərini ucaldır. O, bu sevgini insanlara sadə, səmimi, təmənnasız münasibəti ilə qazanır. Genetik yaddaş və xalq sevgisi. Bu, onun ən qiymətli sərvətidir. İnsan olmaq, insanlığı sevmək deməkdir. Bu sevgi ilə insanlığın zirvəsini ucalanlar isə əsil qəhrəmanlardır. Hələ 11 yaşında bir filmin Nəcib qəhrəmanı üçün neçə-neçə namizədin arasından məhz onu seçənlər də gözəlliyi ilə yanaşı insan sevgisini, mərhəmət hissini də duymamış deyildilər. O, ətrafındakıları öz dərdləri ilə tək qoymayacaq qədər böyük yürəyə sahib idi və heç vaxtda dəyişməyəcəkdi. Bu, onun alın yazısıydı. Bu, onun taleyinə düşən missiyaydı. Həqiqətən də heç kim təsadüfən yaxşı insan olmur. Onun fəaliyyətində sələflərinin izi var. O, genetik kodu, qan yaddaşı ilə ona ötürülən əməllərə sadiqdir. Mehriban Əliyeva birinci xanım statusunu insanların problemlərinə kömək etmək üçün fürsət kimi dəyərləndirir. O, ölkənin ictimai-siyasi həyatında fəal iştirak edir, zərif çiyinlərini sosial problemlərin altına verir, İri miqyaslı tədbirlərin təşkilatçılığını öz üzərinə götürür və bu vəzifələrin öhdəsindən məharətlə gəlir, iqtidarla cəmiyyətin qarşılıqlı əlaqələrinə öz töhfəsini verir. Ona görə də indi dünyada zərif cinsin ən güclü simalarından biri kimi tanınır və qəbul olunur. O, dünyanın haqqında ən çox danışılan, nümunə göstərilən birinci xanımlarından biridir. O, həm də 21-ci əsrdə ictimai-siyasi fəaliyyəti ilə Azərbaycanda qadın hərəkatının tarixində yeni mərhələ açıb. Biz fəxr edirik ki, hələ 20-ci əsrin əvvəllərində Azərbaycan xalqı mütərəqqi və azadlıq ideyalarını əsaslanaraq öz müstəqilliyini əldə etmişdir. Qısa zamanda Azərbaycan Xalq Cümhuriyyəti ölkəmiz üçün çox vacib olan addımları atdı. Azərbaycanda demokratiya institutları formalaşmağa başladı. Çox millətli parlament fəaliyyətə başladı. 200-dən çox ölkə üçün çox vacib qanunlar qəbul edildi. O cümlədən Azərbaycan qadınlarına səs vermə hüququ verildi. Müsəlman qızları üçün ilk dünyavi məktəb açıldı. O, vətənində hamının sevimlisi, hamının doğmasıdır. Amma onun hansısa vəzifəsinə, hansısa statusuna görə deyil, insani keyfiyyətlərinə, sadəlik və nəcibliyinə, xeyrxahlığına, qəlbindəki vətən, xalq, insan sevgisinə görə sevirlər. Ona görə sevirlər ki, o, özgə ağrılarını ürəyindən keçirə bilir. Daim köməyə ehtiyacı olan sadə insanların yanındadır. Onları qayğıların əlində tək qoymur, sevincilərinə şərik olur, kədərlərinə biganə qalmır. Və bütün bunları ürəyinin səsi ilə edir. Sizin şəxsi bir işiniz var, mən o qədər ləzzət verirəm. Xəstə uşaqların müalicəsi, xəstə anaların müalicəsi. Siz inanırsınız, elə bir ki, məhkəni hər gün, hər uşaqla gedib, ora ibadət edib gəlir. Bu qədər güclü işdir. Müxtəlif görüşlərdə vətəndaşlar ona ərklə yaxınlaşır, problemlərini söylüyür, qayğılarını bölüşür, hətta onu evlərinə qonaq dəvət edir. Biz Pirəsən türbəsinə ziyarətə getmişdik, qardaşımın ailəsindən bir yerdə. Getdik orada təsadüfən birinci xanım, Mehriban xanımla rastlaşdıq, qızı Leyla xanımla. Onlar da ziyarətə gəlmişdilər. İçərdən çıxdı, biz onu kəndimizə dəvət elədik, evimizdə qonaq çağırdı. Təsadüfən bir gündən sonra o bizim gəldiyi evimizdən qonağı, qardaşımın evinin qonağı oldu. O, heç kimin ümidini qırmır.
ve xarici ölkə səfirlərinin xanımları ilə görüşəndə də, milli, dini azlıqların nümayəndələri ilə ünsiyyətində də, onu iftar süfrəsinə dəvət edən ailəyə qonaq gedəndə də, zəlzələdən əziyyət çəkən saray nənəyə baş çəkəndə də eyni dərəcədə səmimidir. Mehriban Əliyeva siyasət adamıdır. İctimai-siyasi xadimdir. Amma onun üçün ən böyük siyasət insanların rahatlığı, əminamanlığı, xoşbəxtliyi yolunda fədakarlıq göstərməkdir. Bu fədakarlıq onun uşaqlara münasibətində daha qabarıq görülür. Birinci xanımın fəaliyyətinin mühüm göstəricisi rəhbərlik etdiyi Heydər Əliyev Fondunun timsalında əks olunur. Fondun əksər layihələri məhz uşaqlarla bağlıdır. O, diqqəti təhsilə, məktəbə, səhiyyəyə, uşaqların sağlamlığına, mədəniyyət proqramlarına yönəldib. Onun yeniləşən Azərbaycana yeni məktəb layihələri sanki bir inqilab idi. Məktəbə qədər təhsil müəssisələrinin yenidən qurulması, uşaq evləri, internat məktəblərinin inkişafına dəstək proqramı çərçivəsində onların əsaslı təmir və bərpası, lazımə vadanlıqla təchiz edilməsi, yeni uşaq tərbiyə müəssisələrinin inşası, müasir körpələr evi uşaq bağçalarının istifadəyə verilməsi bu sahədə ciddi keyfiyyət dəyişikliyi yaradır. Rəsim çəkirsiniz. Bu rəsmini çəkirsiniz. Nələr bunlar? Gilasdır. Bizim oxşayır. Bəs bu nədir? Qarpız. Qarpız. Siz, əziz uşaqlar, bilməlisiniz ki, Azərbaycan kimi ölkədə yaşamaq xoşbəxtlikdir. Azərbaycan sülhsevər, sabit ölkədir və biz hər zaman öz müstəqilliyimizi, sabitliyimizi və təhlükəsizliyimizi qoruyacaq. Və bütün işlər, atılan addımlar sizin gələcək xoşbəxtliyiniz naminədir. Birinci xanım xüsusi qayğıya ehtiyacı olan fiziki qüsurlu və valideyn himayəsindən uzaq uşaqlara sosial himayəni də ənənə halına saldı. O, internat və uşaq evlərində tərbiyə alanların taleyində, həyatında mühüm rol oynayır, onun dəstəyi ilə həmin müəssisələrdə əsil ailə mühiti yaradılıb. Mehriban xanımın rəhbərliyində Heydər Əliyev Fondu yəni ən çətin günümdə, ən belə çıxılmaz vəziyyətində mənə dəstək oldular. Mən bir il ərzində çox ciddi 4 əməliyyat keçirdim fondun dəstəyi ilə. Və şükür Allaha ki, mən əlil arabasından tamamilə azad oldum. Heydər Əliyev Fondu nə qədər təşəkkür eləsəm azdır ki, mən ən böyük, belə deyim, bəlkə də eşitmək kimi olmasın, amma varlıq səbəbindən mən ayrılmağa qoymadılar. Məni əsərlərimdən uzaq düşməyə qoymadılar. Mehriban Əliyevanın təşəbbüsü, Heydər Əliyev Fondunun dəstəyi ilə internat məktəblərinin məzunları üçün paytaxtın müxtəlif yerlərində yaşayış binaları inşa olunub. Bununla da Azərbaycan ictimaiyyətinin narahatlığına səbəb olan çox ciddi məsələ bir dəfəlik həll edilib. Bu həssas münasibət birinci xanımın mükəmməl mənəvi ana obrazını tamamlayıb. Məzun evi sakinlərindən biri də Sevinc Əliyevadır. İndi onun da rahat ev eşiyi, ailəsi, gözəl övladları var. Deyir xoşbəxtəm və bu xoşbəxtliyə görə bizə əsl analıq edən Mehriban xanıma borcluyam. Mən çox çətin həyat yaşamışam. Mən Mehriban xanımın sayəsində bu gözəl şəraitə, bu gözəl evlərə sahib olmuşuq, bu evə sahib olmuşuq. Mənim kimi bir çox sakinlər var burada, atasız, anasız böyüyən, ehtiyacı olan insanlar var ki, burada gəlib çox gözəl şəraitdə yaşayırlar, ailə sahibi olublar, ev sahibi olublar. Evladlarımız məktəbə, çox gözəl məktəblə bizi təmin eləyib, bağçayla təmin eləyib, bayramlarda hədiyələrimiz gəlir.
imkansız ailelere yardımlar gelir. Şükürler olsun Rabbimize. Bugün Mehriban Hanım'ın desteği sayesinde, bak evlatlarımı da yemeğini, giymeğini, məktəbini, həkimlerini təmin edir. Biz Mehriban Hanım'ı həqiqətən, ürəklə, canı qəlblə sevirik, bir ana kimi sevirik. Birinci xanım ölkədə xeyriyyəçilik hərəkatına da canlılıq gətirdi. Azərbaycanda xeyriyyəçilik ənənələrinin dirçəldilməsi məhz Mehriban Əliyevanın adı ilə bağlıdır. Bugün ölkədə imkansızların, ehtiyacı olanların yanında ən çox görünən şəxs də məhz birinci xanımdır. Qarşıya qoyduğu məqsədlər o qədər aydın və alidir ki, rəhbərlik etdiyi fond az vaxtda əsl mərhəmət ünvanına ümid yerinə çevrildi və indi görülən işlərin həcminə görə regionda ən böyük ictimai təşkilatdır. Hörmətli Mehriban xanım, yaşlı insanlar, xəstə uşaqlar Heydər Əliyev fondunun xətti ilə müalicə olunur. Övladlarımızın təhsili üçün yaxşı şərait yaradılır. Mədəniyyətimiz, incəsənətimiz təbliğ olunur. Bütün bu işlər insanları birliyə, həmrəyliyə çağırır. Allah sizi qorusun. Hörmətlə, Səfərov Nail İsmailoğlu, Lənkəran rayonu Bolafi kəndi. Əziz Mehriban xanım, sağlamlıq imkanları məhdud uşaqlara göstərdiyiniz diqqət ölçüyə gəlməzdi. Bizim az yaşlı övladımıza göstərdiyiniz qayğı və şəfqətə görə sizə minnətdarlığımı bildirirəm. Uca Tanrıdan sizə can sağlığı arzu edirəm. Hörmətlə Gültəkin Əsgərova, Bakı şəhəri. Hörmətli Mehriban xanım, dünyanı bürüyən koronavirus pandemiyası dövründə az təminatlı insanları, təqaüdçüləri də yaddan çıxarmadığınıza, onlara lazımi kömək göstərdiyinizə görə sizə təşəkkür edirəm. Biz sizinlə fəxr edirik. Hörmətlə İskəndərova Fəzilə Cəbrayıl qızı, Göyçay rayonu. Biz diqqətimizi ölkəmizdə həllini tapmayan problemlərin aradan qaldırmasına yönəltdik. Biz Azərbaycanda çox əsrlik köklərə malik olan xeyriyyəçilik və mərhəmət ənənələrinə arxalanaraq köməyə ehtiyacı olan hər kəsin yanında olmağa çalışdıq. Valideyn himayəsindən məhrum olan uşaqlar, qocaları, qaçqın və məcburi köçkünlərə, müxtəlif xəstəliklərdən əzab çəkən insanlara qayğı göstərməyi, onlara mənəvi dayaq olmağı biz prioritet məsələ kimi daim diqqət mərkəzində saxladıq. Azərbaycan mədəniyyətinin, musiqisinin, milli mədəni irsimizin, ətraf mühitin qorunması, adət-ənənələrimizin dünyada tanıdılması, geniş təbliği Mehriban Əliyevanın ali məqsədləri sırasındadır. Bu məqsədin kökündə də Azərbaycançılıq ideyası dayanır. O, 1995-ci ildə Azərbaycan Mədəniyyətinin Dostları Fondunu yaradır, xalqımızın maddi-mənəvi sərvətlərinə sahib çıxmaq, onu yad əllərdən qorumaq, tanıtmaq yolunda nəcib işə başlayır. Heydər Əliyev fondu yarandıqdan sonra bu fəaliyyət dairəsi daha da genişlənir. Azərbaycanın birinci xanımı Mehriban Əliyeva çox mühüm işlər görür. Fikrimcə, o beynəlxalq aləmdə, Avropada, xüsusilə də Fransada Azərbaycanı çox yaxşı tanıdır. Bu fəaliyyət Azərbaycan və azərbaycanlıların maraqlarına cavab verməklə yanaşı, fransızların və avropalıların da maraq dairəsindədir. Birinci xanımın təşəbbüsü və dəstəyi ilə dünyanın müxtəlif ölkələrində möhtəşəm tədbirlər təşkil olunur, Azərbaycanın tarixi və mədəniyyətinin təbliği ilə bağlı mühüm layihələr həyata keçirilir. Tanınmış incəsənət ustalarımızın, gənc istedadların Avropanın mədəniyyət mərkəzlərində keçirilən konsertləri Azərbaycan mədəniyyətinin zənginliyini bir daha nümayiş etdirir. Belə tədbirlərdən biri 2013-cü ildə Fransanın Strasbourg şəhərində keçirilən tar aləti və tar ifaçılığı sənətinin UNESCO-nun qeyri-maddi iş siyahısına daxil olması ilə bağlı keçirilən tədbirdə mən balaca, kiçik yaşlarımda Azərbaycanın tərzən kimi öz tar ifamı
Azərbaycanın tar ifaçılı sənətini təqdim eləmişəm və bu əlbəttə ki mənim üçün çox böyük qürurdur. Bugün mən gənc istedadlı tarzən kimi Azərbaycanda və Azərbaycandan kənarda yerləşən ölkələrdə tanınmağında Heydər Əliyev Fonduna və Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevaya borcluyum. O, ölkəmizdə qədim tarixi abidə və ziyarətgahların, məscid və ibadətgahların, dini abidələrin bərpası və tikintisinə böyük dəstək verir. Heydər Əliyev Fondu indiyədək çoxlu dini, tarixi və mədəni abidənin, eləcə də kilsə və sineqoqların bərpasını uğurla həyata keçirib, tolerantlığın və mədəniyyətlər arası diyaloğun təbliğinə böyük töhfələr verib. Mehriban Əliyeva öz ölkəsini çox gözəl tanıyır və Mehriban xanım vətəninə xidmət etməyin bütün ölçülərini çox gözəl bilir və bununla yanaşı, üzləşilən problemlərin çözülməsi yollarını da çox gözəl bacarır. Əgər söhbət Fransadan gedirsə, bu çox düzgün seçim oldu. Xanım Əliyeva bizim ölkəmizi kifayət qədər yaxından tanıdığını göstərir. Ona görə də o, Azərbaycanın Fransa ilə əlaqələrinin daha da möhkəmləndirilməsini vacib hesab edir. Birinci xanımın fəaliyyəti dünyanın da diqqətini cəlb etdi. Dünya miqyasında çox az adama nəsib olan UNESCO və ISESCO-nun xoşməramlı səfiri kimi şərəfli adlara layiq görülməsi də bu diqqətin təzahürüdür. ISESCO-da onun işi və şəxsiyyəti bizi valeh edir və biz ona ölkəsi və dünya üçün gördüyü işlərə görə dərin minnətdarlığımızı bildiririk. O, savadlı, açıq təfəkkürlü, ölkəsinin inkişafında yaxından iştirak edən, dünyada sülh və təhlükəsizlik naminə bir çox təşkilatlara dəstək verən, həm Azərbaycanda, həm də dünyada keçirilən tədbirlərdə və dialoglarda fəallığı ilə seçilən, onlara sədrlik edən xanım kimi müasir qadınlar üçün bir örnəkdir. Mehriban Əliyevanın çox şaxəli fəaliyyəti nəticəsində Azərbaycanın maddi və qeyri-maddi mədəni irs nümunələri UNESCO-nun müvafiq siyahlarında yer alır. Muğam dünya musiqisinə çevrilir və UNESCO tərəfindən bəşəriyyətin qeyri-maddi irs siyahısına daxil edilir. Salam, hörmətli. Əliyev baba mənim, salam. Çox şadam sizi görməyə. Çox şadam sizi görməyə. Siz çox böyük işlər görmüşsünüz. Sağ olun. Hələ də görürsünüz. Hələ görəcəksiniz də. Allah sizin varlısın. Siz bizim xalqımızın sevimlisisiniz. Qrupla adı qazanmaq böyük bir şərəfdir. Vallah düzdür. Siz xalqımızın sevimlisisiniz. Mənim üçün belə sözləri sizi kimi insandan eşitmək böyük şərəfdir. İnanın mənə, belə duyğular hiss etdim ki, çox sağ olun, Əli baba. Muğamatımız dünyaya yayılır. Kimin hesabına? Mehriban xanımın hesabına. Muğamatımız var idi. Mən uşaqlıqdan, mən 8-10 yaşından muğamata həvəskar olmuşam. 70 il bir muğamata xidmət edirəm. Amma var idi. Qədrin bilən yox idi, arxası yox idi. Amma Mehriban xanım 10 ildir ki, mən Heydər Əliyev Fondunun üzvüyəm. Mən çox şeylər görmüşəm. Oradakı Mehriban xanım nələr eləyir. Bizim üçün Muğam mərkəzi tikdirdi. Tikdirdi ki, Muğamat Azərbaycanındır. Bax, inanmırsınız, mərkəzi də var. Qarabağ xanandalarının vallarını, disklərini bütün dünyaya yaydı ki, bu, bax, Muğamat Qarabağdan gəlir. Mehriban xanım muğamlarımızın şöhrətini özünə qaytardı. Onu beynəlxalq səviyyəli bir sənət növü kimi tanıtdı. Mehriban xanımın təşəbbüsü ilə ölkəmizdə keçirilən muğam müsahibələri, beynəlxalq muğam festivalları neçə-neçə istedadlı gənclər üzə çıxartdı. Mən də çox xoşbəxt bir muğam ifaçısıyam ki, Mehriban xanımın dəfələrlə layihələrində iştirak eləmişəm və hər zamanda qayğısını öz üzərimdə hiss etmişəm. Mehriban Əliyevanın Azərbaycan mədəniyyətinin təbliğinə həsr olunan fəaliyyətini İçəri şəhər, Qız Qalası və Şirvanşahlar Saray Kompleksi, Qobustan Qaya Üstü rəsimləri, Aşıq sənəti, Xalçaçılıq, Tarifaçılığı sənəti, Novruz bayramı, Azərbaycanda olması, Lavaş, Kəlağayı, Lahıc misgərlik sənəti, Çövkən ənənəvi Qarabağ atüstü oyunlarının
UNESCO səviyyəsində qorunmasına diqqət davam etdirir. 2019-cu il iyulun 7-sində Bakıda UNESCO-nun Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasında Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi də UNESCO-nun Ümumdünya İrs siyasına daxil edilib. O, həm də dünyada sülh və tolerantlığı, multikulturalizmi, sabitliyi, sivilizasiyalar arası diyaloğu, bəşəri ideyaları təşviq edir. Müxtəlif ölkələrdə irimiqyaslı humanitar, sosial layihələri, beynəlxalq səviyyədə dünya irsinin mühafizəsinə, tarixi abidələrin bərpasına böyük dəstəyi, birinci xanımı Azərbaycanın humanitar və mədəni diplomatiyasının səlahiyyətli nümayəndəsinə çevirib. Heydər Əliyev Fondunun dəstəyi ilə bərpa olunan və bizim üçün çox mühüm əhəmiyyət daşıyan müqəddəs Marcellino və Pietro katakombalarını xüsusi qeyd etmək istəyirəm. Bir daha bildirmək istərdik ki, fondun bu sahədə gördüyü işləri çox yüksək qiymətləndiririk və buna görə də minnətdarlığımızı bildiririk. O, güclü təşkilatçılıq bacarığına malikdir. Ölkəmizdə keçirilən bir neçə qlobal tədbirin təşkilində Mehriban Əliyeva xüsusi rol oynayıb. Bakıda Avroviziya 2012 mahnı müsabiqəsinin yüksək səviyyədə təşkili və hazırlanmasına məhz Mehriban Əliyeva rəhbərliyə edib. Ölkəmizin böyük uğurla ev sahibliyi etdiyi 1-ci Avropa Oyunlarının Təşkilat Komitəsinin sədri kimi fədakar əməyi də 1-ci xanımı xalqın gözündə bir daha ucaldı. Dünya, Mehriban Əliyevanın simasında yüksək siyasi potensiala və intellektə malik Azərbaycan qadınını bir daha kəşf etdi. Bu, özünü 4-cü İslam Həmrəliyi Oyunlarında da göstərdi. Hər iki tədbir tarixdə ən yüksək səviyyəli möhtəbər idman yarışı kimi qaldı. Təşkilat Komitəsinə rəhbərlik etmiş Mehriban Əliyevanın xüsusilə böyük fəaliyyətini yüksək qiymətləndirirəm və o, bu oyunların keçirilməsinə çox böyük töhfə vermişdi. Deyə bilərəm ki, öz canını qoymuşdu bu oyunların bu səviyyədə keçirilməsinə. Azərbaycan Respublikası Prezidentinin 1300 nömrəli sərəncamı ilə Azərbaycan Respublikasında mədəniyyətin, təhsilin, səhiyyənin və idmanın inkişafında səmərəli fəaliyyətinə, Azərbaycan xalqının mədəni irsinin beynəlxalq miqyasda geniş təbliğinə və 1-ci Avropa Oyunlarının təşkilində böyük xidmətlərinə görə Mehriban Arif qızı Əliyeva Mehriban Əliyev ordeni ilə təltif edilsin. İlham Əliyev Azərbaycan Respublikasının Prezidenti, Bakı şəhəri, 29 iyun 2015-ci il. Hörmətli cənab prezident, müstəqil Azərbaycanın hər bir qələbəsinin arxasında sizin əməyiniz, sizin biliyiniz, sizin iradəniz durur. Ən çətin məqamlarda, ən dramatik anlarda siz bizə arxa oldunuz və sizin ölkəmizə və xalqımıza olan inamı heç bir şübhə qoymurdu ki, hər şey əla olacaq və biz yenə də qələbə çalacağıq. Siz bir daha bütün dünyaya sübut etdiniz ki, heç bir qara qüvvələr bizi hədəf seçib qorxuda bilməz və ədalət, xoş niyyət və xalqla birlik hər zaman zəfər çalacaq. Bu 17 gün ərzində yaşadığımız xoş anlar üçün sizə dərin minnətdarlığımızı bildiririk. Mən idman leksikasından istifadə etsəm, deyə bilərəm ki,
bu 17 gün ərzində Azərbaycan xalqı bir komanda idi və siz bu komandanın şərəfli kapitanıydınız. Qoy Tanrı sizi və Azərbaycanı hər zaman qorusun. Çox sağ olun. Onun fəaliyyətinin təməlində millətə layiqli xidmət məramı dayanır. Bunun nəticəsidir ki, dövlət başçısının sərəncamı ilə 2017-ci ilin fevralında Azərbaycanın birinci vitse-prezidenti vəzifəsinə təyin olundu. 1918-ci ildə şərqdə ilk dəfə qadına səs vermə hüququ verən Azərbaycan, 100 il sonra dövlətin ən yüksək postlarından birini qadına həvalə etməklə öz mütərəqqi ideyalarına sadiqliyini də nümayiş etdi. Bu ali posta ilk müşavirəsini qaçqın və məcburi köçkünlərin problemlərinin həllinə həsr edən birinci vitse-prezident əsas diqqəti məcburi köçkünlərin problemlərinin həllinə yönəltdi. Əziz analar, əziz bacılar. İnşallah ki, Qarabağa gedin, mən sizə qeyd edəyəm. Çox-çox sevirəm. Bütün mənim əlimdən gələnləri sizi işlədəcəm. Özüm gəlmişəm sizinlə danışam. Sizin problemlərinizi öyrənim. Və sizə söz verirəm. Həm cənab prezident, həm mən. Allah layiq sizi yalnızdır. Bilin ki, mənim üçün ən vacib məhz sizinlə, insanlarla ünsiyyətdə olmalı. Mən sizin sevginizi, dəstəyinizi hiss edəndə mənim üçün böyük şərəfdir ki, mənim insanlar dəstək verir, məni sevir, mənə inanır və sizə əmin etmək istəyirəm ki, mən sizin etimadınızı doğrudacağım. Çox çətin yaşayırdıq, amma indi şükür Allah, elə gözəl evlərini xəyallarımızdakı evlərdə yaşayırıq. Qəsəbəmizdə gözəl iş yerləri açılıb. Bizim üçün də Mehriban xanımın gözəl hədiyyəsi, xalçasılıq siyx açılıb. Qarabağ xalçası toxuyuruq. Azərbaycanın xalçasını dünya tanıtmaq üçün hamız əlimizdən gələn eləyirik. Ən çox sevinirəm ona görə ki, övladlarım hər ikisi musiqiçidir və onlar o qədər əziyyət çəkirdilər, həddindən artıq. İndi şükür Allaha, şükürlər olsun. Mehriban xanımın təşəbbüsü ilə bu qobuq park qəsəbəsi salındı və biz 3 otaqla təmin olunduq. Uşaqların ayrıca otağı, ayrıca bilirsiniz, geniş otaqlar, işıqlı, pəncərəli. Əgər əvvəllər biz pəncərəsiz bir otaqda məskun açıb yarımçıq binada qalırdıqsa, indi isə baxın nə qədər fərq var. Bu sevincimizə görə biz Mehriban xanım sizə borcluyuq. Əminəm ki, sizin hər birinizin qəlbində yaşayan arzu hər bir Azərbaycanlının ən müqəddəs arzusudur. Torpaqlarımızın işğaldan azad olunması, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması və Qarabağ torpağında Azərbaycanın üç rəngli bayrağının dalğalanması.
vahid arzumuz Qarabağ şikestesini Qarabağ torpağında birlikte işitmektir. Ve ben eminim ki, Prezidentimizin, dövlətimizin qəti siyaseti ve mövqeyi ve Allah'ın kömüyle biz buna nail olacağız. Beləliklə, Çin oldu bu müqəddəs arzu. Müzəffər Ali Başkomandan, şanlı Azərbaycan ordusu, igid əsgər və zabitlərimiz 44 günlük vətən müharibəsi ilə xalqımızın 30 illik həsrətinə, torpaqlarımızın işğalına parlaq qələbə ilə son qoydu. Qarabağ Azərbaycandır nidası ilə vətəni bütövləşdirdi. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan əsgəri! Qarabağ! İllərdir doğma hənirtiyə möhtac yurd yerlərimizin ilk eşitdiyi səs də məhz Qalib Azərbaycan əsgərinin ayaq səsi bir də Qarabağ Azərbaycandır nidası oldu. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Bugün eyni sözləri təkrarlayıram. Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Biz Şuşaya qayıtmışıq, Cıdır düzünə qayıtmışıq. Və tarixi yerdə bundan sonra muğam səsi eşidiləcək. Azərbaycan mahnıları ifa olunacaq. Böyük tədbirlər keçiriləcək. Toy bayram olacaq. Könlümün sevgili məhbub mənim. Vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Ayamam. Vətəni sevməyən insan olmaz. Olsa da o şəxsə vicdan olmaz.
Bugün işğaldan azad olmuş torpaqlarımızda tarixin izi hopan məhəllələr, küçələr, abidələr, müqəddəs yerlər, məscidlər bərpa olunur, onların doğma ruhu, nəfəsi özünə qaytarılır. Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərliyi etdiyi Heydər Əliyev Fondu bu işlərdə əsl fədakarlıq nümayiş etdirir. Vagifin mərbərəsinə yaxınlaşırıq. Artıq işlərə start verilib tarixi bərpa edirik. Bu layihəni Heydər Əliyev Fondu icra edəcək öz vəsaiti hesabına və Heydər Əliyev Fonduna has olan zövqlə Mehriban xanımın rəhbərliyi ilə. Altında olan torpaq öz sahiblərinə qayıdır. Biz qayıdmışıq. Düşməni məhv edərək zəfər çalaraq qayıdmışıq. Və bir müddətdən sonra həyat tam bu bölgəyə qayıdacaq. İnşallah. İndi istiqamət Bakı şəhəri çəkilişi aparan Mehriban xanıma da təşəkkürümü bildirirəm. Xahiş edirəm, özündə bir çəksin. Dərin hörmət və məhəbbətlə sizin Mehriban. Canını torpaqlarımızın işğaldan azad edilməsi, müstəqil ölkəmizin bütövlüyü, şərəfi naminə qurban verən şəhidlərin məqamı birinci xanım üçün də ucadır, onların ailələri, onları dünyaya gətirən analar onun üçün dəyərli və möhtərəmdir. Birinci vitse-prezident müharibədə doğmalarını, əzizlərini itirənləri öz acıları ilə tək qoymur, ən ağır anlarında şəhid ailələrindən mənəvi dəstəyini əsirgəmir. Mehriban xanım bütün şəhid ailələrinə xüsusi həssaslıqla yanaşır. Sanki bir ana, bir baca nəvazişi göstərir. Şəhid ailələrinin bütün problemlərini, xırda problemlərdən böyük problemlərə qədər hamısını həll edir. Gördüyünüz bu mənzil bizə Mehriban xanım tərəfindən hədiyyə edilmişdir. Və bu evdə yaşadıqca, övladlarımızla, övladlarımla yaşadıqca Mehriban xanımın bizim kimi ailələrə, yəni şəhid ailələrinə olan xeyirxah addımını böyük fəxrlə yada salacağıq.
Milli ordumuzun zabit və əskərləri ilə görüşü, onların sağlamlığının bərpası üçün mühüm tədbirlər görməsi də Azərbaycanın birinci vitse prezidentinin vətənə xidmət fəlsəfəsindən qaynaqlanır. Mən fəxr edirəm ki, Azərbaycanın belə oğulları var, mənim belə qardaşlarım var. Doğrudan Azərbaycan xalqı fəxr etməlidir ki, belə oğullar yetişir. Mən ağır yaralandım, hər iki ayağımı döyüşlərdə itirdim. Buna baxmayaraq, bizim üçün də ayaqdayam. Bunun səbəbkarı kimi deyə bilərəm ki, bizim birinci xanımımız, birinci vitse-prezidentimiz Mehriban xanımın sayəsində olur. Bir il ərzində biz protezlərlə təmin olunduq və yenidən xanım tərəfindən görüşə dəvət olunduq. Mehriban xanım Əliyeva bizi ayaq üstə gördü və qürurla siz mənim qardaşlarımsınız deyərək qucaqlayıb bağına bastı. O görüş haqqında təəssüratlarımı heç vaxt unutmuram. Öz doğmamızı gördü bizim yanımızda və bizim arxamızda elə bir böyük bir dayaq oldu, onu hiss etdik. Allah şəfa versin. Siz gənc yaşlarınızda böyük qəhrəmanlıq göstərib, şücaət göstərib, vətən uğrunda şərəflə vuruşub, öz adlarınızı Azərbaycan tarixinə yazdırmışsınız. Eyni zamanda, bax, sizi belə vəziyyətdə görmək mənim üçün, hamımız üçün çox ağırdır. Amma siz əmin ola bilərsiniz ki, sizin sağlamlığınız üçün nə lazımsa, onu da biz edəcəyik. Və siz əmin ola bilərsiniz ki, dövlət sizin yanınızda olacaq. Sağ olun, sənə balı başlamaq. Necə edin, harada yaralanmış? Vuruldu. Tərtərdə. Tərtərdə. Bəli. Çox sağ olun. Heydər Əliyev Fondu səhiyyə sahəsində də dövlətin həyata keçirdiyi tədbirlərə mühüm töhfələr verir. Bu dəstək koronavirus pandemiyası dövründə də özünü daha qabarıq şəkildə göstərdi. Bu təhlükə başlayandan dövlətimiz üçün ən vacib məsələ insanların sağlamlığı oldu. Qəbul olunan bütün qərarlar bu ali məqsədə xidmət etdi. Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın xüsusi dəstəyi sayəsində Azərbaycan cəmiyyəti həm də yeni qəhrəmanlarını, ağ xalatlı mələklərini tanıdı. Biz koronavirus pandemiyası ilə bağlı çox çətin günlər yaşadıq. Amma dövlətimizin biz tibb işçilərinə olan hər tərəfli qayğısı hər birimizi bu gözə görünməz düşmənlə mübarizədə daha əzimli olmağa səfərbər etdi, xəstələrimizdə sağalmağa inam yaratdı. Ölkəmizdə yeni modul tipli xəstəxanaların yaradılması, Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın həmin xəstəxanaların açılışında şəxsən iştirak etməsi, insanlara çağırışı gücümüzə bir daha güc qatdı. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva bir neçə dəfə özü xalqımıza müraciət etdi. Ən təsirli, unudulmaz məqamlardan biri isə bizim üçün onların, yəni prezidentimizin və birinci xanımımızın biz həkimləri ayaq üstə alqışlamaları idi. Həkimləri bir də alqışlayaq. Sizin simanızda bütün Azərbaycan həkimlərinə xoş olsun. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva parlaq uğurları ilə şərq ölkələrində siyasətin yalnız kişi işi olması haqqında stereotipi də təksib edir. Bunu beynəlxalq aləmdə də etiraf edirlər. O, məşhur hər uğurlu kişinin arxasında ağıllı qadın dayanır kəlamının mahiyyətini də dəyişir, həyat yoldaşı ilə yanaşı gedir, qoşa addımlayır. Prezidentin ən yaxın silahdaşı mənəvi dayağı kimi ölkəmizin tərəqqisinə çalışır. Onun fikrincə, hətta prezidentin həyat yoldaşı olsa belə, o ilk növbədə qadın, ailədə sevgi və sülhün təminatçısıdır. O gözəl həyat yoldaşıdır, ailəsinə yetərincə diqqət ayırır. Anadır, layiqli övladlar tərbiyə edir.
nənədir, nəvələrinin qayğısını çəkir. Onun parlaq uğurları layiq görüldüyü saysız-hesabsız nüfuzlu mükafatlarda Rusiya, Fransa, Pakistan, Polşa və digər ölkələrin ali dövlət ordenlərində, eləcə də Dünya Səhiyyə Təşkilatının mükafatında, UNESCO-nun Qızıl Mozart medalında, Qızıl Ürək Beynəlxalq mükafatında əks olunur. Arzu edirəm ki, xeyirxahlıq ilbəil artsın, dərd-qüssə isə azacıq da olsa əskilsin, deyə Mehriban Əliyevanın ömür kitabından qırmızı xətt kimi keçən əsas missiya humanizmə çağırışdır. Birinci xanımın fikrincə ən böyük mükafat, ən əsas təltif insanların hörməti və sevgisidir. Onun ömrü bir kitabdır, parlaq səhifələrlə dolu bir kitab. Bu kitabı özü yazır. Son dərəcə istedadlı yazıcı səriştəsi, böyük məsuliyyət və səmimiyyətlə. Kimsə bu kitabı onun özündən gözəl yaza bilməz. O, daha parlaq, daha böyük işlər görmək iqtidarındadır və həmin işləri mütləq görəcək. İnsan və insanlığa sevgi bəsləyən böyük ürəyi ilə.